Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə təndir çörəyi dadında balon kimi qabaran pita çörəyi resepti paylaşıram. Qeyd edim ki, stəkan ölçüsü 250 ml-dir. Bunun üçün bizə lazım olan ərzaqlar: 1 stəkan ilıq süd, yarım stəkan ilıq su, 1 xörək qaşığı şəkər tozu, 1 xörək qaşığı maya əlavə edirəm. Mayanın həll olması üçün qarışdırıram. Üzərini streçlə bağlayıb 5 dəqiqə mayanın aktivləşməsini gözləyirəm. Maya aktivləşdikdən sonra 100 xörək qaşığı duru yağ, 1 dolu çay qaşığı duz, yarım stəkan otaq temperaturunda kefir və ya qatıq əlavə edirəm. Ərzaqları qarışdırıram. Unun növündən asılı olaraq un ölçüsü dəyişə bilər. Mən 4 stəkan undan sonraki 1 stəkan unu azar-azar əlavə etməklə xəmir yoğururam. Video haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Yumşaq, az ələ yapışan xəmir alındı. Üzərini streçlə bağlayıram. İsti yerdə 1 saat mayalanmasını gözləyirəm. Mayalanmış xəmirin havasını söndürürəm. 10 eyni ölçüdə hissələrə ayırıram. Kündə tuturam. Xəmir yayacağım dəzgaha un səpirəm. Xəmiri balaca boşqab böyüklüyündə yayıram. Bütün kündələri yayıb yağlı kağız üzərinə düzürəm. Çörəklər tez bişdiyi üçün bu formada etsəz sizə daha rahat olar. Öncədən isidilmiş 250 dərəcə sobada 8 dəqiqə bişirirəm. Təndir çörəyi dadında balon kimi qabaran çox dadlı pita çörəklərim hazırdır. Bu reseptlə hər kəs asanlıqla pita çörəyi hazırlaya biləcək. Sizə əmin edirəm ki, çox dadlıdır. Hər kəsə hazırlamağı tövsiyə edirəm. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.